Güvən 2024 nəşrindən çeviri üzrə bərabər sürətli hərəkət mövzusunda bölməsində qarşılı ötürmə mövzusunun izahlarına baxırıq. Gəlin bir vaxt itirmədən baxaq test A-nın həllərinə. Deməli, O nöqtəsindən keçən ox ətrafında fırladılan disk üzərində verilmiş 1 və 2 nöqtələri üçün hansı fiziki cəmiyyətin qiyməti fərqlidir? Birinci onu qeyd edeyim ki, mərkəzindən keçən ox ətrafında fırlanılan disklərdə tezlik, period, bucaq sürəti və dövrlərin sayı sabit qalır. Yəni, məsafədən asılı deyirlər. Həmişə bütün nöqtələrdə bu cəmiyyətlər bir-birinə bərabər olur. Baxaq, A variantında period, B variantında tezlik, dövrlərin sayı, bucaq sürəti hamısı çıxır, olur xətti sürət. Xətti sürət mərkəzindən keçən ox ətrafında fırladılan disklərdə radiusla, yəni məsafədən düz asılıdır. Məsafə harda çoxdursa, sürət də orada çox olur. Əlbəttə, burada 2 birdən daha böyük olacaq. Baxaq, ikinci sualımıza. O nöqtəsi ətrafında fırlanan disk üzərində A və B nöqtələrinin dövrətmə periodları dediyimiz kimi bir-birinə bərabərdir. 3-ə baxaq. Tərpənməz O1, O2 ox ətrafında fırlanan kürədə verilən nöqtələrin dövrətmə periodları bir-birinə bərabərdir. Dedik ki, məsafədən, yəni oxdan olan məsafədən asılı deyil. Fırlanan disk üzərindəki A nöqtəsinin periodu 2 saniyədirsə, B nöqtəsinin periodu da elə 2 saniyədir. 5-ə baxaq. Qarşılı ötürmədə isə, baxın, A və B nöqtələri üçün sürətlər, yazaq VA VB-yə bərabərdir. Bir də el gedilən yollar bir-birinə bərabərdir. Bax, sürətlər bir-birinə bərabər olduğu üçün onların nisbəti də mənə 1-i verəcək. Baxaq 6-ya. Deməli, tərpənməz O1, O2 ox ətrafında fırlanan kürədə verilən nöqtələrin bucaq sürətlərini müqayisə edin. Bütün nöqtələrdə bucaq sürətləri bir-birinə bərabərdir. Baxaq 7-yə. Mərkəzindən keçən O1, O2 oxu ətrafında sabit sürətlə fırlanan kürənin LMN nöqtələri üçün doğru münasibəti tapaq. Baxın, bu oxdur. Mərkəzindən keçir. Baxın, bu oxdan olan məsafəyə baxacağıq ki, görək hansı daha böyükdürsə. Məsələn, onda sürət dedik ki, baxın, belə hərəkətlərdə, yəni mərkəzindən ox keçən kürələrdə dedik ki, V mərkəzdən olan məsafə ilə düz asılıdır. Hansının da daha böyük olacaq? Baxın, M-in məsafəsi budur, L-in məsafəsi budur. Enicə vəbşi oxun üzərindədir. Ona görə ən böyük sürət M-dədir, sonra L-dədir, sonra N-dədir. 5-i düz götürəcəyik. Amma dedik ki, belə mərkəzdən keçən ox ətrafında fırlanan kürələrdə omega bərabər olur və n-lər bir-birinə bərabər olur. Cavab olacaq 1, 4 və 5. İndi baxaq 8-ə. Qarşılı ötürmə ilə fırladılan disklərin üzərindəki 1 və 2 nöqtələrin xətti sürətləri periodları arasında hansı münasibət düzdür? Qarşılı ötürmədə, baxın, əvvəlki məsələdə dediyim kimi, sürətlər bir-birinə bərabər olur. Yollar bir-birinə bərabər olur. Amma period isə radiusla düz asılıdır. Yəni, hansının radiusu çoxdursa, orada period da böyük olacaq. İndi baxaq, birinci sürətlər bərabərdir hansında? 3-də. Bir də dedik ki, radius harada çoxdursa, period orada çoxdur. Hansının radiusu çoxdur? 2-nin radiusu çoxdur. Deməli, T2 də T1-dən böyükdür və yaxud T1 T2-dən kiçikdir. Cavab olacaq 3 və 4. N-in həllərinə davam edirik. Müxtəlif radiuslu çevrələr üzrə hərəkət edən və dövrətmə periodları bərabər olan 2 maddi nöqtə üçün. Əgər period bərabərdirsə, tezlik də, bucaq sürəti də, dövrlərin sayı da bərabərdir. Baxaq görək, burada bucaq sürəti verir, bəli. Cavab olacaq C variantı. Digərləri məsafədən, radiusdan düz asılıdır. Baxaq, O nöqtəsi ətrafında dönən disk üzərində yerləşən A nöqtəsinin dövrətmə periodu 4 saniyədir. A nöqtəsinin dövrətmə periodu 4 saniyədirsə, onda B nöqtəsində dövrətmə periodu bərabərdir. Amma məndən B nöqtəsinin tezliyini soruşur. Periodu bilirəm 4-dür. Tezliklə də period qarşılıqlı tərsdir. Onda 1 bölünsün 4, 0,125 mənim tezliyim olacaq. Yan-yana eyni sürətlə hərəkət edən iki avtomobilin təkərlərinin xətti sürətlərini müqayisə edin. Sürətlər bir-birinə bərabər olacaq. 4-ə baxaq. O mərkəzindən keçən ox ətrafında fırlanan disk üzərindəki nöqtələrin xətti sürətləri arasında hansı münasibət düzgündür? Xətti sürət radiusla düz asılıdır. Bax, görək, mərkəzdən olan məsafəyə baxırıq da. Görək, neçədir?
Baxın 1 ilə 2 də bir-birinə bərabərdir. Amma 3-də daha böyükdür. Ona görə 1 2-yə bərabərdir və 3-dən kiçikdirlər. Cavab olacaq C variantında verilib. Bəli. 5-ə baxaq. Tərpənməz O1 O2 ox ətrafında fırlanan kürənin hansı nöqtəsinin xətti sürətinin qiyməti ən böyükdür? Mərkəzdən olan məsafəyə baxmalıyıq, görək hansı daha uzaqdadır. Baxın. Ən kiçikdir soruşur bizdən. Ən kiçik olan baxın. Bir gəlin baxaq. 1 bax budur. 2 bax bu məsafədir. 3 bu məsafədir. 4 isə baxın budur. 4 daha kiçikdir. Ona görə cavab olur D variantı. Baxaq 6-ya. Qayışlı ötürmə ilə fırladılan A diskinin fırlanma periodu. A diskinin fırlanma periodu 12 saniyə olarsa K diskinin periodu. K diskinin periodu. Qayışlı ötürmədə period radiusundan düz asılıdır. Ona görə nisbətə gəlin baxaq. TA'nın TK'ya nisbəti RA'nın RK'ya nisbətinə bərabərdir. Yəni qoyaq yerinə. TA 12, TK bilmirik, axtarırıq. RA'nın radiusu R'dir, RK'nın radiusu 3R'dir. R'ə ixtisar gedir. TK'nı tapanda da nə edirik? 12-ni vururuq. 3-ə cavab olur 36 saniyə. Y variantı olacaq. Baxaq 7-yə. Qarşılı ötürmə ilə fırlanan A diskinin fırlanma tezliyi. Yəni verilənləri yazaq, elə daha rahat olacaq. Baxaq A diskinin tezliyi. A diskinin fırlanma tezliyi 10 saniyə üstü -1'dir. B diskinin fırlanma tezliyi. Aha. Qarşılı ötürmədə tezlik radiusundan tərs asılıdır. Yəni tərs asılılığı yazaq. NA bölünsün NB, RB bölünsün RA. NA nə qədərdir? 10. NB-ni bilmirik. RB radiusu R'dir. RA'nın radiusu 2R'dir. R'ə ixtisar gedir. NB-ni tapanda 2-ni vururuq. Ona cavab eləyir 20 saniyənin üstü -1 cavab olur B variantı. Baxaq 8-ə. Qayışlı ötürmə ilə sürüşmədən fırladılan təkərlərdə R böyük yer, 2 kiçik yer olduqda A və B nöqtələrinin fırlanma periodları. Periodlar dedik ki, nədir? Qarşılı ötürmədə radiusundan düz asılıdır. Period radiusundan düz asılıdır. Gəlin baxaq. Periodlar arası münasibəti soruşur bizdən. TA'nın TB-yə nisbəti RA'nın RB-yə nisbətinə bərabərdir. TA bilmirəm, TB-ni bilmirəm. Gəl baxaq RA-ya. RA kiçik yerdir. RB 2R'dir. İxtisar gedir. Burada çarpaz vursaq 2TA TB-yə bərabərdir. Cavab olur B variantı. Bax 9-a. Qayışlı ötürmə ilə sürüşmədən fırladılan təkərlərin A və B nöqtələri üçün hansı münasibət düzgündür? Biz bilirik ki, qarşılı ötürmədə sürətlər bir-birinə bərabərdir. VA VB-yə bərabərdir avtomatik. Aha, tezliyə baxsaq isə tezlik radiusundan tərs asılıdır. Radius harda çoxsa tezlik orada azdır. Radius harda çoxdur, A-da çoxdur. Ona görə NA kiçik olacaq NB-dən və yaxud NB böyük olacaq NA-dan. Bir şərtimiz budur, bir şərtimiz budur. Görək harda verilib? A variantında düzgün cavab kimi verilib. Baxaq ona. Radiusları R1 bərabərdir R, R2 bərabərdir 3 sürü olan 2 rezin disk bir-birinə toxunaraq sürüşmədən fırlanır. Fırlanma periodlarının nisbətin bizdən soruşur. Aha. Bax, 2 dənə rezin diskdir. Birinin radiusu R'dir, birinin radiusu 3R'dir. Baxın, bu şəkil düşünün. Bu da nəyi bizə xatırladır? Qarşılı ötürmədə. Qarşılı ötürmədə də TR-lə düz asılıdır. Gəlin asılığı yazaq. Bu olsun birinci disk, bu olsun ikinci disk. Yazaq. T1-in T2-yə nisbəti R1-in R2-yə nisbətinə bərabərdir. Baxaq, qoyaq yerinə. Gəlin qoyaq yerinə. T1 məndən T2 bölü T1-i soruşur. Gəlin elə şərtdə fikir vermədim.
yazaq. T2 bölünsün T1 bərabərdir R2 bölünsün R1-ə. Bərabərdir. R2'miz neçədir? 3R. R1'miz R. İxtisar gedir. Onda T2 bölü T1 bizə nəyi verir? 3'ü verəcək. Cavab olacaq A variantı. Baxaq 11-ci suala. O mərkəzi ətrafında fırlanan diskin A kənar nöqtəsinin xətti sürəti, A kənar nöqtəsinin xətti sürəti 10 metr bölü saniyə olarsa, B nöqtəsinin xətti sürəti, gəlin verilənləri yazaq. A nöqtəsinin xətti sürəti 10'dur. Mərkəzdən olan məsafəsi, yəni R nə qədərdir? R-dir. RB mərkəzdən olan məsafəsi nəyə bərabərdir? R bölünsün 5'dir. İndi bilirik ki, o mərkəz ətrafında fırlanan disklər də sürət radiusundan düz asılıdır. Burada yazaq VA-nın VB-yə nisbəti RA-nın RB-yə nisbətinə bərabərdir. Gəlin qoyaq yerinə. VA-mız nə qədərdir? 10. VB-miz bilmirik, axtarırıq. RA R-dir. RB isə R bölünsün 5'də yuxarı qalxacaq. R-lər ixtisar gedir. Qalır 5. VB 10'a bərabərdir. VB isə 2 metr bölünsün saniyədir. Cavab olacaq C variantı. Baxaq 12-yə. Sabit bucaq sürəti ilə fırlanan R radiusu diskin kənar nöqtəsinin sürəti V-yə bərabərdir. Mərkəzdən R bölü 2 məsafədə sürət. Bax, sabit bucaq sürətlə fırlanırsa V nəyə bərabərdir? Omega R-ə. Baxın. Omega sabitdirsə V R-lə necə asılıdır? Düz asılıdır. Əgər radius 2 dəfə azdırsa, sürət də 2 dəfə az olacaq. V bölünsün 2. Cavab olacaq D variantı. 13-ə baxaq. Fırlanan təkər üzərindəki A və B nöqtələri üçün hansı münasibət düzgündür? A nöqtəsi ilə B nöqtəsinin bucaq sürətləri bərabərdir. Bəli. Biz demişdik ki, fırlanan təkər üzərində, disk üzərində omega T, yəni period tezlik və dövrlərin sayı bərabərdir. Tezliklər bərabərdir, bəli. Xətti sürətlər bərabər deyil, çünki radiuslar fərqli olduğuna görə bərabər olmayacaq və periodlar da bərabərdir. Cavab olacaq 1, 2, 4, 13 olur D variantı. Baxaq 14-ə. O mərkəzindən keçən ox ətrafında fırlanan diskin A nöqtəsində xətti sürəti, yəni verilənləri yazaq. Deməli, A nöqtəsində xətti sürətinin qiyməti 2, K nöqtəsində xətti sürəti isə 6-dır. AK uzaqlığı isə 48-dir. Bu radiusu məndən soruşur. Radius, bax budur. Amma o A-dan K-ya qədər məsafəni isə bizə 48 cm verib. İndi mən nə edəcəm? Biz bilirik ki, o mərkəzindən keçən ox ətrafında fırlanan disklərdə sürət radiusuna necə asılıdır? Yəni, mərkəzdən olan məsafə ilə necə asılıdır? Düz asılıdır. Onda belə yazam onda. VA-nın VB-yə nisbəti RA-nın RA-nın RK-ya olan nisbətinə bərabərdir. B yazmayaq, bura bir K yazaq. İndi qoyaq yerinə. VA-nı verib 2. Bura niyə B yazmışam mən? K yazmalıyım. K 6 bərabərdir. RA. Bax, RA məsafəsini mən bilmirəm. Amma AK məsafəsini bilirəm ki, baxın, bu məsafəni bilirəm ki, 48-dir. Bu məsafədə R-dir. Onda bura nə qalır? 48 çıxılsın R qalır. Onda OA məsafəsi 48 çıx R-dir. RK məsafəsi də R-dir. Bura yazıram R. Bura isə yazıram 48 çıxılsın R. Gəlin hesablayaq. Baxın. 2 ilə 6 ixtisar getdi. Burada qaldı 3. Deməli, buradan alırıq R bərabərdir. 3 vurulsun möhtərizədə 48 çıxılsın R. R bərabər olur. 48-i 3-ə vuranda 144 çıxılsın 3R. 3R keçirdək bərabərin digər tərəfinə olacaq. 4R bərabərdir 144. Onda R nəyə bərabər olur? 144-ü bölməliyik 4-ə. Bu da bizə verəcək 36-nı. Deməli, mən R məsafəsini tapdım ki, 36 cm cavab olur. B variantı, yəni radius. Baxaq 15-ə.
O mərkəzindən keçən ox ətrafında sabit tezliklə fırlanan diskin A nöqtəsində bucaq sürəti, yəni yazaq, A nöqtəsində bucaq sürəti omegası 6-dır. K nöqtəsinin xətt sürətini tapın. VK-nı bizdən soruşur. Baxın. AK məsafəsini verib. Bura 30-dur. OA məsafəsini verib 10-dur. Onda ümumi OK məsafəsi nəyə bərabər olacaq? 40-a bərabər olacaq. V də bərabərdir omega R-ə. A nöqtəsi üçün baxıram. A nöqtəsi üçün omeganı verib 6-dır. Məsafədəki mərkəzdən olan məsafədə nə qədərdir? 10-dur. Onda A nöqtəsi üçün mən xətt sürəti tapdım ki, 60-dır. İndi K nöqtəsi üçün tapacağım. V də bərabərdir omega R-dən. Omegalar bərabərdir. Çünki A və K nöqtələrində omegalar bərabərdir. V R-dən düz asılı olacaq. İndi yazıram VA bölünsün VK bərabərdir. OA bölünsün OK-ya. A nöqtəsi üçün tapdım. 60 VK. OA-mız nəyə bərabərdir? 10. OK-mız nəyə bərabərdir? 40-a. Sıfırlar ixtisar gedir. Onda VK nəyə bərabər olur? 240 santimetr. Məndən cavabı metr böl saniyə, santimetr böl saniyə, metr böl saniyə çevirəndə olacaq 2,4. Cavab olur 2,4. Baxaq 16-ya. O mərkəzindən keçən ox ətrafında fırlanan diskin A nöqtəsində xətti sürətinin qiyməti 2-dir. K nöqtəsinin xətti sürəti isə 8-dir. AK məsafəsi, baxın bu məsafə bizə nəyi verib? Nə qədər verib? 24. 24-dürsə diskin radiusunu tapın. Yəni, bu OA-nı da tapmalıyam. O-dan K-ya qədər məsafə mənə radiusu verəcək. Gəlin, baxaq. V omega R-ə bərabərdir, düzdürmü? Eyni disk üzərində omegalar bərabərdir. Onda V R-dən düz asılı olacaq. Onda yazıram VA-nın VK-ya nisbəti RA-nın RK-ya nisbətinə bərabərdir. VA 2-dir, VK 8-dir. RA onun A-dan olan məsafəsidir, bilmirəm. Yazıram OA. Onun K-dan məsafəsi isə 24 üstə gələk OA-dır. 24 K-dan A-ya qədər məsafədir. Mənə O-dan K-ya qədər məsafə lazımdır. Bax, OA-nı da bilmirəm, ona görə onun üzərinə gəlirəm. Gəlin, həll eləyək. 2 ilə 8 ixtisar gedir, burada qalır 4. Çarpaz şəkildə vuraq. 4 OA bərabərdir 24. Üstə gələk OA. OA-nın keçidə bərabərin digər tərəfinə mənfi ilə keçəcək. Olacaq 3 OA 24-ə bərabərdir. OA bərabərdir 8-ə. Aha, mən OA məsafəsini tapdım. Amma məndən nəyi soruşur? Məndən, baxın, bu OK məsafəsinin radiusu soruşur. Deməli, AK məsafəsi 24-dür, OA məsafəsi 8-dir. Cavab eləyəcək 32. Baxaq 17-yə. O mərkəzindən keçən ox ətrafında sabit tezliklə fırlanan diskin K və A nöqtələrində xətti sürətlərinin fərqi yazaq. VK çıxılsın VA 0,6-dır. Diskin bucaq sürətini soruşur bizdən. Baxaq, indi nəyi verib? OA məsafəm 20-dir. OK məsafəm 50-dir. Onda K məsafə nə olacaq? 30 olacaq da. İndi baxaq. V nəyə bərabərdir? Omega R-ə. Məndən omeganı soruşursa, neynəməliyəm? V-ni bölməliyəm R-ə. Məndən K-nın VK-nın çıxılsın VA-nı verib, düzdürmü? OK məsafəsi 30-dur. OA məsafəsi, daha doğrusu OK məsafəsi 50-dir. OA məsafəsi 20-dir. Düzdürmü? Nə edəcəm? Delta V-ni delta R-ə böləcəm. Baxın, bunu da necə həll edirəm? Delta V nədir? K-nın A-dan fərqi olacaq 0,6. R-ə baxanda isə OK-dan OA-nı çıxacam ki, mən KA məsafəsini tapım. Cavab nə olacaq? 30 santimetr. Onu da metrə çevirəndə 0,3 olacaq. Nisbət də mənə verəcək 2-ni. Cavab olacaq 2. Baxaq 18-ə.
Qayışlı ötürmə ilə sürüşmədən fırladılan disklərdə B nöqtəsinin fırlanma tezliyi B nöqtəsinin fırlanma tezliyi 10 saniyə üstü mənfi 1 olarsa, A nöqtəsinin fırlanma periyodunu tapın. Baxın, qayışlı ötürmədə qayışlı ötürmədə n, yəni tezlik radiusla tərs asıdır. Gəlin, bizə B nöqtəsinin tezliyini verib, biz A nöqtəsinin tezliyini tapaq. N-A-nın N-B-yə nisbəti R-B-nin R-A-ya nisbətinə bərabərdir. N-A, N-B-miz nə qədərdir? 10, R-B nə qədərdir? R, R-A nə qədərdir? 4-dir. İxtisar getdi. Qaldı 4, N-A 10-a bərabərdir. Onda N-A nəyə bərabərdir? 2,5. Düzdürmü? 2,5. Məndən A nöqtəsinin periyodunu soruşur. Periyodla da tezlik qarşılıqlı tərsdirlərdə, tərs ədədinin kəmiyyətlərdir. 1 bölünsün 2,5 də bizə nəyi verəcək? 0,4. Baxaq 19-cu sualımıza. Deyir ki, qarşılı ötürmə ilə sürüşmədən fırladılan disklərdə A diski 15 dövr etdikdə B diski neçə dövr edəcək? Qarşılı ötürmədə dövrlərin sayı radiusdan tərs asılıdır. Gəlin asılığı yazaq. NA bölünsün NB, RB bölünsün RA-ya bərabərdir. Yazaq. NA 15, NB-ni bilmirik. RB nə qədərdir? 6, RA-da 2-dir. İxtisar getdi. Olacaq 3NB 15-ə bərabərdir. NB-ni də tapırıq nə qədərdir? 5-dir. Yəni, NA 15 dövr edəndə NB 5 dövr etmiş olacaqdır. Bunu buradan da baxa bilərdik. Baxın, radiuslar fərqinə baxın. Neçə dəfə fərqlənir? Bir-birindən 3 dəfə fərqlənir. Əgər B diskinin radiusu 3 dəfə çoxdursa, dövrlərin sayı 3 dəfə az olmalıdır. NA-dan 3 dəfə az olmalıdır. Oradan da heç düstura getmədən də rahatlıqla tapa bilərdiniz. Baxaq 20-yə. Qarşılı ötürmə ilə fırladılan disklərin üzərindəki B və A nöqtələrinin bucaq sürətlərinin fərqi bizə nəyi verir? 2-ni verir. Deyir ki, B nöqtəsinin xətti sürətinin qiyməti VB-nin bizdən soruşur. Baxın, V nəyə bərabərdir? Omega R-ə. Düzdürmü? Və qarşılı ötürmədə omega R-lə tərs asıdır. Gəlin, tərs asılıqdan yazaq. Omega A bölünsün omega B bərabərdir RB bölünsün RA-ya. İndi siz deyərsiniz ki, omega A-nı necə tapaq? Və yaxud gəlin omega B-ni tapaq. Belə yazaq. Omega B-ni necə tapırıq? Omega B-ni tapanda bax bu bərabərlikdən 2 üstə gələk omega A şəklində yaza bilərəm. Bərabərdir. RB nə qədərdir? 30-dur. RA nə qədərdir? 60-dır. İxtisar gedəcək, qalacaq burada 2. Gəlin, vuraq, açaq. Buranı silim. Buradan yazaq. 2 omega A bərabər olur. 2 üstə gələk omega A-ya. Omega-nın bərabərliyini digər tərəfinə mənfi ilə keçirsəm, omega A bərabər olacaq 2-yə. Tapdım. Omega A-nı 2 tapdım. Onda omega B-m nəyə bərabər olacaq? 4-ə bərabər olacaq. Tapdım. B nöqtəsinin xətti sürətini soruşur. B nöqtəsinin xətti sürəti nədir? Omega B vurulsun RB. 4. RB nə qədərdir? 30 cm cavabı məndən metrlə istəyir. Ona görə 100-ə bölürəm, olur 0,3. 4-ü də 0,3-ə vuranda cavab eləyəcək 1,2. Senin izahlarına başlayaq. Başlayaq birinci sualdan. Radiusu R1 bərabərdir 6 cm olan bir diskə radiusu 3 cm olan digər bir disk şəkildəki kimi qaytanla birləşdirilmişdir. Böyük disk 5 dəfə ox istiqamətində fırladıldıqda kiçik disk hansı istiqamətdə neçə dövr edəcək? Baxın. Böyük disk buna yazaq 1, buna yazaq 2. Birinci baxaq, bu tərs qarşılı ötürmədir. İp boyunca əgər birinci diskin baxın sadə əqrəb istiqamətdə fırlanırsa, bu hərəkət ip boyunca ötürülür və onda mənim ikinci
diskim saat əqrəbin əksi istiqamətində fırladılacaqdır. Baxaq, A uyğun gəlmir, B uyğun gəlmir. İndi baxaq. Qarşılı ötürmədə N ilə R tərs asılıdır. Dövrlərin sayı ilə radius tərs asılıdır. İndi mənə görək nəyi verib. Yəni birinci münasibəti yazaq. N A yazmayaq da. Yazaq N1. N1 bölünsün N2. R2 bölünsün R1-ə bərabərdir. Düzdürmü? Baxın, indi mənə böyük disk, yəni birinci disk verib ki, 5 dövr edəndə, ikinci disk necə dövr edəcək? Baxaq, ikinci diskin ölçüsü nə qədərdir? Radiusu nə qədərdir? 3. Birinci diskinci də 6. İxtisar gedir. Qalır N2 nəyə bərabərdir? 10 və saat əqrəbin əksi istiqamətdə cavab olacaq D variantı. Baxaq 2-yə. OB BC-yə bərabərdir. Aha, fırlanan disk üzərindəki B və C nöqtələrin mərkəz qasma təcirlərinin nisbətini bizdən soruşur. Baxın, mərkəzindən olmadı. Mərkəzindən keçən ox ətrafında. Aha, disklərdə mərkəz qasma təcili radiusundan düz asılıdır. Radius harada çoxdursa, A da orada çoxdur. Mənə də deyir ki, OA BC-yə bərabər, düzdürmü? Onda mən buradan belə nəticəyə gələ bilərəm ki, mənim bu OC, məsələn, OB BC-yə bərabərdir. Bunların hərəsini bir nə ilə işarə eləyək? R ilə işarə eləsək, məsələn, hər ikisinə R desək, onda OC məsafəsi, yəni mənim radiusum neçə olacaq? 2R olacaq. Bəs OB məsafəm neçə olacaq? Onda R ilə işarə elədik, R olacaq. Yəni, mərkəzi qaçma təcirlərinə baxaq. AB bölünsün AC, RB bölünsün RC-yə bərabərdir, düzdürmü? Gəlin baxaq. RB nə qədərdir? Yəni, mərkəzdən B nöqtəsinə qədər məsafə R-dir, mərkəzdən C nöqtəsinə qədər məsafə 2R-dir. İxtisar gedəcək, qalacaq 2-də 1, cavab olacaq D variantı. Baxaq 3-ə. Disk sabit tezliklə O nöqtəsi ətrafında fırladılır. B nöqtəsinin O nöqtəsinə nəzərən sürətinin modulu nə qədərdir? Baxaq. Mənə şərtdə deyir ki, baxın, mənə şərtdə deyir ki, OA 2OB-yə bərabərdir. Gəlin, OB-ni gəlin R ilə işarə eləsək özümüz üçün. OA deyir, ondan 2 dəfə çoxdur. Olacaq 2R. Mənə A nöqtəsinin sürətini də verib 8-dir, düzdürmü? A nöqtəsinin məsafəsi nəyə bərabərdir? O-dan məsafəsi nəyə bərabərdir? 2R-ə bərabərdir. Gəlin yazaq. Və mərkəzindən ox keçirilmiş disklərdə VR-lə düz mütənasib asılır. Gəlin yazaq. VA bölünsün VB, RA bölünsün RB-yə bərabərdir. 8, VB-ni bilmirəm. RA nə qədərdir? Mərkəzdən olan məsafəm 2R-dir. VB, yəni O-dan məsafəsi də R-dir. İxtisar gedir. Buradan VB-mi tapıram. Nə qədərdir? 4. Cavab olacaq B variantı. İndi baxaq 4-ə. Disk öz oxu ətrafında sabit periodla fırladılır. Hansı nöqtələrin xətti sürətləri qiymətcə bir-birinə bərabər istiqamət çəkisidir? Saat əqrəb istiqamətdə fırladılır. Gəlin birinci sürətlərimizi göstərim. Məsələn, bu nöqtədə belə, 5 nöqtəsində belə. Məsələn, müəyyən bu nöqtədə olacaq aşağı, məsələn, bu nöqtədə olacaq yuxarı. Birinci deyir ki, qiymətlə bərabər olsun. Və belə məsələlərdə, mərkəzindən ox keçirilən disklərdə VR-lə düz asılıdır. Məsafə harada çoxsa, sürət də orada çoxdur. Görək, harada məsafələr birinci baxaq eynidir. Bu OA məsafə, O-dan 3-ə qədər məsafədir. Bu 5-dir. O-dan, yəni 5 nöqtəsinə qədər məsafə, O-dan B nöqtəsinə qədər, 1 nöqtəsinə qədər məsafə. Baxın, bunlar bir-birinə bərabərdir. 1 ilə 5-in O-dan uzaqlığı eynidir. Və istiqamətcə biri sağa, biri isə soladır. Ona görə cavab olacaq Y variantı. Baxaq 5-ə. Sabit bucaq sürətlə fırladılan R radiuslu diskin kənar nöqtəsinin təcili A-ya bərabərdir. Mərkəzdən R/4 məsafədə təcil nəyə bərabərdir? Baxın. Sabit bucaq sürətlə fırladılırsa, A nəyə bərabərdir? Omega kvadratı R-dir, düzdürmü? Mənim əgər bucaq sürətim sabitdirsə, A R-lə düz asılıdır. Haradakı radius 4 dəfə kiçikdir, orada təcil də 4 dəfə kiçikdir. O görə cavab olacaq A bölünsün 4 Y variantı. Baxaq 6-ya.
Kürə mərkəzindən keçən O1, O2 oxu ətrafında sabit periodla fırladılır. A nöqtəsinin mərkəzə qaçma təcili 1 olarsa, B nöqtəsinin mərkəzə qaçma təcilini tapın. Məsələn, baxın, belə yazacaq. Bax, 60 dərəcəni bizə verib, düzdürmü? Baxın, onda bax, bu bucaq necə dərəcə olacaq? 90 dərəcə olması üçün olacaq 30 dərəcə. Baxın, 30 dərəcə. Və bir də onu qeyd edeyim ki, baxın, mənim bu OA məsafəm nədir? Mənim radiusumdur da, düzdürmü? R qeyd edək oranı. Bir R-lə qeyd edək. İndi baxaq. 30 dərəcəli bucaq qarşısındakı katet nədir? AC-dir. O da radiusun, hipotenuzun yarısına bərabərdir. Yəni, radiusun yarısına bərabərdir. Onda mənim AC məsafəm nə qədər olacaq? R bölgü olacaq. Bax, belə məsələlərdə də O1 oxunan olan məsafəyə baxırıq. Məsələn, OA R-dir, OB R-dir, düzdürmü? Radiusdur. OA da radiusdur. Bəs AC, dedik 30 dərəcəlik bucaq qarşısındakı katet hipotenuzun yarısına bərabərdir. Yəni, radiusun yarısına bərabərdir. İndi V də omega R-ə bərabərdir. Niyə omega olan düstur yazıram? Burada deyir, sabit periodla hərəkət edir. Period sabitdirsə, onda mənim bucaq sürətində sabit olmalıdır. Onda V R-lə necə asılıdır? Düz asılıdır. Gəlin düz asılığa baxaq. VA bölünsün V B bərabər olur RA-ya, RA bölünsün RB-yə. A nöqtəsinin sürəti, təcili daha doğrusu, təcili. Təcili soruşur mənə, diqqətlə oxumamışım. Onda A bərabərdir omega kvadratı R-lə işləyəcəm. Yenə period sabit olduğuna görə bucaq sürəti sabitdir. Onda A R-lə necə asılıdır? Düz asılıdır. Onda A-A'nın A-B-yə nisbəti R-A'nın R-B-yə nisbətinə bərabərdir. A nöqtəsinin təcili A-dır, B nöqtəsinin təcilini bilmirəm. R-A nə qədərdir? R-A-m R-dir, R-B-m isə daha doğrusu A-nın oxtan məsafəsi R bölü 2-dir. B-nin məsafəsi isə R-dir. R-lər də ixtisar gedir, onda A-B-mi tapıram ki, 2-yə bərabərdir. Bir variant. Baxaq 7-yə. Kürə mərkəzindən keçən O1, O2 ox ətrafında sabit periodla fırladılır. A nöqtəsinin A nöqtəsinin xətti sürəti 4 metr bölü saniyə olarsa, B nöqtəsinin xətti sürətini bizdən soruşur. Yenə bayaq dediyim kimi, baxın, bu bucaq olacaq 30 dərəcə. Mənim AB məsafəm R-dir. OA məsafəm də R-dir. 30 dərəcə bucaq qarşısındakı katet, yəni AC hipotenuz, yəni R-in yarısına bərabərdə olacaq. R bölünsün 2. Yenə V bərabərdir omega R-dən. Period sabit olduğuna görə omega da sabitdir. A R-lə düz asılır. Onda VA-nı VB-yə bölürəm. RA bölünsün RB. VA-mı verib 4. VB-mi məndən soruşur. RA-nın oxdan olan məsafəsi nə qədərdir? R bölünsün 2-dir. RB-nin məsafəsi isə R-dir. İxtisar gedir, qalır. VB bərabərdir 8 metr bölü saniyə, cavab olur C variantı. Baxaq 8-ə. Verilmiş birləşmədə C nöqtəsinin sürətinin modulu V olarsa, A nöqtəsinin mərkəzə qaçma təcilini tapın. Baxın, qarşılı ötürmədir, düzdürmü? Əgər mənim C nöqtəmin sürəti V-dirsə, onda B nöqtəmin sürəti də V olacaq. Bir-birinə bərabər olacaq. İndi baxaq, B-nin mərkəzdən olan məsafəsi nə qədərdir? 2 R-dir. A-nın mərkəzdən olan məsafəsi nə qədərdir? A-nın 3 R-dir. Düzdürmü? Onda onların sürətləri fərqli olacaq. Yazaq, VB-nin VA-ya nisbəti. Gəlin, aşağıdan yazaq, ən yaxşısı. Onu silin. Yazaq. Dedik ki, C B-yə bərabərdir. Yəni, C nöqtəsinin sürəti V-dirsə, B nöqtəsinin sürəti də B-dir. V-dir, daha doğrusu. İndi A nöqtəsi ilə müqayisə edək. A-nın mərkəzdən məsafəsi 3 R-dir, B-nin məsafəsi 2 R-dir. Yəni, yazaq. A-nın VB-yə nisbəti R-A-nın R-B-yə nisbətinə bərabərdir. Üstümü. Baxın, V-A-nı bilmirəm. VB-mi bilirəm ki, V-dir.
Onda eram nə qədərdir? E-nin mərkəzdən olan, A-nın mərkəzdən olan məsafəsi 3 erdir. B-nin məsafəsi 2 erdir. Erlər ixtisar gedir, qalır 2VA bərabərdir V-yə. A nöqtəsinin sürəti onda nəyə bərabər olur? Daha doğrusu 3V'yə. A'nın onda 3V bölünsün 2. Aha, A nöqtəsinin sürətini də tapdım nə qədərdir? 3V bölünsün 2-yə. İndi məndən A nöqtəsinin mərkəzi qaçma təcini soruşur. Bunun üçün də necə tapmalıyım? A bərabərdir V kvadratı bölünsün R düsturundan istifadə edə bilərəm. A nöqtəsinin sürəti nəyə bərabərdir? Gəlin yazaq. A nöqtəsinin sürəti nəyə bərabərdir? 3V bölünsün 2. Onun kvadratı bizə nəyə verəcək? 9V kvadratı bölünsün 4'ü. Radius bizə nəyi verəcək? A-nın mərkəzdən məsafəsi 3 erdir. 3 ilə 9 ixtisar gedir. Yuxarıda qalır 3. Olur 3V kvadratı bölünsün 4'dir. Bu da B variantında verilib. Cavab olur B variantı. Baxaq 9-a. Qarşılı ötürmə ilə fırladılan disklərin üzərindəki B nöqtəsində xətti sürətin qiyməti. Yəni yazaq. Aha. Yazıb B nöqtəsinin xətti sürəti 12 metr bölü saniyə olarsa, K nöqtəsinin xətti sürətini məndən soruşur. Qarşılı ötürmədirsə, A nöqtəsinin, B nöqtəsinin sürətlər bir-birinə bərabərdir. Əgər B nöqtəsinin sürəti 12-dirsə, A nöqtəsinin sürəti də 12-dir. Yəni V A-ya bərabərdir, o da 12-yə bərabərdir. Aha. İndi məndən A-nı bildiyimə görə K-nı tapmalıyam. Görək başqa nə verib? O1A məsafəsi. Bax, bu məsafə 60-dır. O1K məsafəsi də 20-dir. Bizə demişdik ki, V omega R-ə bərabərdir. Omega mərkəzindən keçən, baxın, ancaq bu diskə baxırıq da, bu disklə işimiz qutardı. Mərkəzindən keçən ox ətrafında fırladılan disklərdə, mərkəzindən ox keçən disklərdə V R-lə düz asılıdır. Omega sabit olduğuna görə V R-lə düz asılıdır. Gəlin yazaq. V A-nın V K-ya nisbəti R A-nın R K-ya nisbətinə bərabərdir. Yazaq. V A 12. V K-nı bilmirəm, axtarıram. R A O-dan olan məsafəsi 60. R K-nın oradan məsafəsi 20. İxtisar getdi. Onda buradan V K-nı tapıram. Alınır 4. Bir variant olacaq. Baxaq ona. Qarşılı ötürmə ilə sürüşmədən fırladılan çarxlarda R-A 3 cm, R-B 4 cm. Olarsa A nöqtəsi 9 dövr etdikdə B nöqtəsini isə dövr edəcək. A nöqtəsi 9 dövr etdikdə B nə qədər dövr edəcək. Baxaq. Qarşılı ötürmədə N R-lə tərs asılıdır. Düzdürmü? Baxın, bu məsafə radiusdursa, baxın, bu məsafə də radiusdur. Gəlin yazaq. N A-nın N B-yə nisbəti R B-nin R A-ya nisbətinə bərabərdir. N A-nı verib 9, N B-ni bilmirəm. R B-ni 4 verib, R A-nı 3 verib. Buradan NB-ni tapıram ki, NB neçə eləyir? Hə, harda olar soruşur. Hə, dedim, axı, cavablar niyə yoxdur? NB-ni tapanda nə edirik? 27-ni bölürük 4-ə. Buradan neçə çıxacaq? 6 tam 4-də 3. Yəni 6 dəfə dövr eləyəcək, gələcək B nöqtəsinə. 4-də 3 period gedəcək. O da gələcək, bax, bu 4 nöqtəsinə. Cavablar yoxdur burada. Mən sildim onu. Yox, cavab yoxdur. Cavab olacaq 4. Baxaq 11-ə. Qayışla sürüşmədən fırladılan təkərlərdə əsasən A və B nöqtələri üçün doğru münasibətlər hansıdır? A və B nöqtələri üçün qayışlı ötürmədə omegalar radiusla tərs asılıdır. Bunu qəbul edək. Radiusla tərs asılıdır. R harda çoxdursa, omega orada az olacaq. İndi baxaq. Hansının radiusu çoxdur?
B-nin radiusu çox olduğuna görə 2 dəfə çox olduğuna görə omegası 2 dəfə kiçik olacaq. Onda A 2 dəfə B-dən böyük olacaq. Cavab olur B. A da yəni təcil qarşılı ötürmədə radiusla düz asılıdır. Yenə daha doğrusu tərs asılıdır. A bərabərdir V kvadrat bölür. Qarşılı ötürmədə V sabit olduğuna görə A R-lə tərs asılıdır. Yenə hansının radiusu çoxdursa onun A-sı daha azdır. Ona görə cavab olur 5. Baxaq 12. Qarşıla sürüşmədən fırladılan disklərdə A, B və C nöqtələri üçün doğru münasibətləri göstərin. Baxaq. Birinci baxaq. B, C nöqtəsi üçün omegalar bir-birinə bərabərdir. A nöqtəsi ilə necə asılı olacaq bunlar? Balını yazaq. Omega B, omega C-yə bərabərdir. Qarşılı ötürmədə də omega yuxarıda qeyd etdiyim kimi radiusuna necə asılıdır? Tərs asılıdır. Hansının radiusu çoxdursa omegası o qədər kiçikdir. Hansının radiusu çoxdur? Aha. Omega A-nınki daha kiçikdir. Məsələn, B ilə C bərabərdir, düzdürmü? Baxın. B-də necədirsə omega, C-də də elə olur. Radiusa baxanda 4 erdir, burada da 3 erdir. Ona görə omega A onlardan kiçik olacaq. Omega A kiçikdir, omega B və C bir-birinə bərabərdir. Cavab olur 3. İndi V-lər deyir. V-lər deyəndə A ilə B bir-birinə bərabərdir. A ilə B bir-birinə bərabərdir. Baxaq C ilə necə asılıdırlar. C ilə asılılığı bilmək üçün, yəni VA VB-yə bərabərdir. C ilə asılılığı bilmək üçün radiuslara baxmalıyıq. C-nin radiusu daha böyük olduğuna görə sürət də daha böyük olacaq. Ona görə kiçik olacaq. VC-dən cavab olur D variantı. Baxaq 13. Disk sabit sürətlə O nöqtəsi ətrafında fırlanır. M nöqtəsinin K nöqtəsinə, M-in O-ya, K-nın O nöqtəsinə nəzərən sürətlərin modulları üçün uyğunluğu müəyyən edin. Bax, VK-nı bizə verib nə qədərdir? VK-nı bizə verib V qədərdir sürəti. İndi bax, bizə verib ki, MK, yəni bax bu məsafə KO-dan 2 dəfə çoxdur. Onda mən bu məsafəyə X desəm, MK məsafəsi olacaq 2X. İndi baxaq. K nöqtəsinin O nöqtəsinin nəzərən sürəti. Bax, üçüncüyə baxaq. O'nun sürəti olmadığına görə K-nın O-ya nəzərən sürəti, yəni V-dən 0 çıxırıq, qalır V. Olacaq D variantı. İndi deyir ki, M nöqtəsinin də məsafəsi, O-dan məsafəsi 2X, X, 3X olduğuna görə sürət olacaq 3V. M nöqtəsinin K nöqtəsinə nəzərən sürəti. M nöqtənin sürəti 3V, K-nın sürəti V, onda nəzərən çıxılır, qalır 2V. Onda 1-ə gedəcəksə, M-in O-ya nəzərən sürətinə baxsaq, O tərpənmir, M-də 3V ilə hərəkət edir. Onda 3V çıxılsın 0-dan elə 3 olacaq. 1C, daha doğrusu 1C, M-in O-ya nəzərən sürəti. 2B, 3-də D. Baxaq 14-də. Qarşılı ötürmə ilə fırladılan disklərin K və A nöqtələrinə uyğun. K və A-ya uyğun VK VA nisbəti bizə 1 verəcək. Ona görə 2-yə gedir A. Mərkəzi qasıma təcirlərinin radiusuna tərs asılıdır. Radius harada çoxdursa, A orada azdır. Hansında çoxdur? A-da 2 dəfə çox olduğuna görə daha az olacaq. Onda yazırıq A, K-nı A-ya bölürük. R-A-nı da R-K-ya bölürük. R-A nə qədərdir? 2R, R-K da R. İxtisar gedir. Onda AK-nın A-ya nisbəti bizə verəcək 2-ni, o da olur B variantı. 3-ə gedəcək B variantı. Periodlara baxsaq isə, period qarşılı ötürmədə period radiusuna düz asılıdır. Onda yazırıq TK bölünsün TA bərabərdir RK bölünsün RA-ya. TK daha doğrusu TK TA nisbətini soruşur da bizdən. RK nə qədərdir? R, RA 2R. Bundan nisbət bizə 2-də 1 verəcək. 1-ə də gedəcək C variantı. C, A, B. İzahlar bitdi. İzlədiyiniz üçün təşəkkür edirəm. Bəyəndinizsə
like eləyin, abunə olun. Əgər suallarınız varsa, rəy bölməsində qeyd eləyin. Gəlib cavablayacağam. Təşəkkürlər.